Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılarımız. Region Line efirdədir. Mən Mehman Dilqəmoğlu. Bütün tamaşaçılarımızı ürəkdən salamlayıram. Hər verilişimizdə olduğu kimi bugün də çox maraqlı bir mövzunu müzakirə eləyəcəyik. Bax, bugünkü mövzumuz hər kəsin maraq dairəsində deyə bilərik. Nədən danışacağıq? Bugün internet mediasından danışacağıq. Yeni media adlandırırlar. Kifayət qədər bu işi bilənlər, kifayət qədər belə deyək, bu işdə əməyi olan ekspertlərimiz burada iştirak edirlər. Kimlər də olanla hər birinizi tanış eləyəcəm. Qafqaz Ömərov, Ölkə.az saytının baş redaktoru. Xoş gəlmisiniz. Növbəti qonağımız Azxəbər.com saytının baş redaktoru Əfsələddin Ağalarov. Siz də xoş gəlmisiniz. Növbəti qonağımız İsmail Həsənov, Region TV-də yayımlanan Medialine verilişinin rəhbəri. Xoş gördük. Suallarımız olacaq. Amma bir sujeti izləyək. Sujetimizi izləyək, yenidən davam eləyəcəyik. ...2000-ci ildən etibarən ölkəmizdə yeni media, internet mediası yaranmaqda və sürətlə formalaşmaqdadır. Bu cür medianın yeni adlandırılması onların yeni texnoloji üsullarla, internet, sosial şəbəkələr, mobil rabitə yolu ilə fəaliyyətindən qaynaqlanır. İnternet vasitəsilə informasiya məkanının genişləndirilməsi zaman ötdükcə müsbət cəhətləri ilə yanaşı, mənfi tərəflərini də ortaya çıxarıb. Beynəlxalq şəbəkədə hər hansı ölkə və ya xalqın tarixi və real gündəmlə bağlı həqiqətlərinin dünya ictimaiyyətinə çatdırılması, vətəndaşın öz fikirlərini sərbəst şəkildə ifadə etmək hüquqlarının reallaşması üçün əlverişli şərait yaradır. Lakin digər tərəfdən bu imkan milli informasiya mühitinin pozulmasına və nəticə itibarilə milli dəyərlər sisteminin mənfi təsirlərə məruz qalmasına, xarici dairələr tərəfindən yerli ictimai rəyin və siyasi proseslərin məqsədli şəkildə yönəldilməsinə və cəmiyyətin həyatına kənar müdaxilələrə yol aça bilir. Azərbaycanda 1998-ci ilin avqust ayında Ulu Öndər Heydər Əliyev tərəfindən senzura ləğv edilib. Son illərdə isə Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda demokratik islahatların, vətəndaş cəmiyyəti quruculuğunun daha da dərinləşdirilməsi sayəsində mühüm nailiyyətlər əldə olunub. Söz və məlumat azadlığının, kütləvi informasiya vasitələrinin inkişafı istiqamətində uğurlu siyasət həyata keçirilib. Bugün Azərbaycanda əhalinin 70%-nin internetə çıxışı mövcuddur. Ölkədə yüzlərlə sayt və portal fəaliyyət göstərir. Sosial şəbəkələrdən istifadə edənlərin sayı 2 milyona çatıb. Ölkənin onlayn media sahəsində yalnız öz xəbərlərini istehsal edən portallar azdır. Portallar qarşı xəbərlər sistemi ilə işləyərək dünya və yerli xəbərlərdən istifadə edirlər. İnternet qəzetlərin yerli xəbər sistemində çatışmayan ən ciddi qüsuru xəbərlərdə müxtəlifliyin olmamasıdır. Çox vaxt eyni xəbər cüzi dəyişikliklə bütün saytlar tərəfindən yayılır. İndi internet jurnalistikada ən prinsipial məsələlərdən biri müəllif imzasının olmamasıdır. Bütün dünyada olduğu kimi Azərbaycan internet mediasında da kopyalama tendensiyası ciddi problemə çevrilib. Portala məxsus yazı asanlıqla götürülərək uğurlanır. Bu baxımdan internet mediada müəllif hüquqlarının qorunması ilə bağlı ciddi pərakəndəlik və qeyri-müəyyənlik mövcuddur. Bir yazı dəfələrlə saytdan sayta köçürülür. Qeyd etmək lazımdır ki, internet kütləvi informasiya vasitələri üçün oxucu şərtləri portalla oxucu arasında onlayn əlaqəni saxlayan əsas vasitədir. Bugün oxucu şərtləri də internet qəzetlərin ən mübahisə doğuran məqamlarındandır. İzlədik, mövzu məlumdur. Belə başlayaq. İnformasiya dövründə Azərbaycan mediası üzərinə düşən vəzifəni necə yerinə yetirir? Sizdən başlayaq. Deməli, Azərbaycan müstəqilliyini əldə edəndən aradan keçən bu dövr ərzində Azərbaycan mediası da müəyyən bir dövr keçib. Nəzərə alsaq yerləşdiyimiz regionu, Azərbaycanın ətrafında gedən prosesləri. Təbii, mən hesab edirəm ki, media müəyyən qədər üzərinə düşən öhdəlikləri yerinə yetirib. Amma bu proses davam eləməlidir, bu inkişaf dayanmamalıdır və bütün qlobal dünyada olan kimi Azərbaycan mediası da istər yazılı media, istər televiziyası, istər belə deyək də internetin tarixini nəzərə alsaq yeni yaranan internet mediası müəyyən bir inkişaf dövrünü keçməlidir. Mən hesab eləyirəm ki, qənaətbəxş hesab eləmək olar. Çünki artıq, bəli, çünki artıq bir jurnalist nəsli yetişməkdədir Azərbaycanda. Artıq müstəqil media mövcuddur. Nəzər alsaq ki, Azərbaycan uzun illər Sovetlər İmperiyasının tərkibində olub. Azərbaycanda bir tək mərkəzi kanal olub, bir neçə qəzet olub sayılı. İndi artıq bunların sayı çoxdur. Jurnalistlərin də həmi öz potensiallarını ortaya qoymaq üçün qarşılarında böyük imkanlar açılıb.
və xüsusən də artıq internet mediasının inkişafı belə deyək də jurnalistikanın inkişafına əlavə stimul verir. Stimul verir. Verir. Məni qənaət bəxşi sizcə. Mən hesab edirəm ki, qənaət bəxşdir, amma çatışmayan cəhətlər də var təbii. Təbii ki, suallarımız olacaq, amma istəyirəm digər qonaqlarımız da suala cavab versinlər. Azərbaycanda belə deyək, yetərincə qənaət bəxşi hesabı eləmək olarmı bugün? Bugün Azərbaycan cəmiyyəti təbii ki bir çox informasiyalar görür, bir çox informasiyalar oxuyur və son illər süjetdən də göründüyü kimi internetin artıq azad internetin formalaşdığı bir dövrdə artıq yeni internet saytları yaranmağa başlayır. Sosial şəbəkələrin artıq vətəndaş jurnalistikasının inkişafına gətirib çıxardır. Yəni bu tendensiya artıq sürətlə davam edir. Bu təkcə bizim ölkəmizə xas olan bir xüsusiyyət deyil. Bu dünyanın dünyada olan qlobal dəyişikliklər, dünyada olan belə deyim informasiya alqısı və satqısının nəticəsində formalaşan bir situasiyadır. Və biz bu situasiyada Azərbaycan da öz internet bazarında artıq inkişaf etməyə başlayan ölkələr siyasındadır. Təbii ki, bugün sualınıza gəldikdə isə qənaət bəxş hesab etmək olarmı sualına? Bugün təbii ki, biz bəzi məsələlərdə problemlərlə yanaşmalıyıq. Bu problemlərdən ilkin olan problemlərdən biri də peşəkarlıq məsələsidir. Təbii peşəkarlıq məsələsi informasiyanın da dolğun, dəqiqlik və operativliyinə gətirib çıxardan bir məsələdir. Əgər bugün biz peşəkarlığın hansı səviyyədə olduğunu müzakirə eləsək, yəni istər xəbər saytlarında işləyən jurnalistlərin, istər televiziyalarda, istər digər sahələrdə və internet üzərində olan belə deyək, internet üzərində çalışan jurnalistlərin səviyyəsini, peşəkarlıq səviyyəsini müzakirə eləsək, təbii ki, mövcud problemlərə gəlib çıxmış ola bilərik. Yəni sizcə əvvəlcə onu soruşum ki, qənaət bəxş hesab eləyirsinizmi? Yəni mən bugünkü günə görə qənaət bəxş hesab edə bilərəm. Bəli. Aha, aydın. İsmail buyur. Deməli, qeyd elədiniz ki, bugün Azərbaycan mediasının işi, fəaliyyəti qənaət bəxşdirmi? Yəni, öz işinin öhdəsindən gələ bilirmi? Gələ bilirmi. Öz işini görə bilirmi? Qənaət bəxş, baxır, hansı rakusdan baxır qənaət bəxş? Rakusda bir neçə rakus baxış açısı ola bilər bu işə baxmamızda. Ümumi götürəndə, ümumi nəzərən, bəli, qənaət bəxşdir. Bəlkə də qənaət bəxşdən bir az daha üstün deyə bilər. Yaxşıdır deyə bilər. Yaxşıdır deyə bilərik. Amma bir nüansı deyim, yəni öz işinin öhdəsindən gələ bilirmi məsələsi var. Amma bəzi zamanlarda özünə aid olmayan işlərin belə öhdəsindən gəlmək istəyir internet mediası. Yəni bu nüanslarda bəzən o yaxşıdan qənaət bəxşə və ya kafi aparır məsələni. Hal-hazırda internet, yəni internetdə fəaliyyət göstərən media, ənənəvi medianı sıxışdırırmı sizcə? Yəni televiziyanı da bura qataq. Televiziyanı, radionu, ümumi götürəndə sıxışdırmı? İsmailistan başlayaq. Və səbəblərini də gəlin bir qədər aydınlaşdıraq özüm üçün. Bəli, bugün dünyada bu Azərbaycanda gedən bir proses deyil. Yəni bu dalğa dünyadan Azərbaycana gəlib. Yəni bu gün yeni media və televiziya biz bu müqayisələ, bu paralellik bir çox vaxt aparılır. Alternativ media və yeni media. Gəlin belə düşünək. Vaxt var idi, radio var idi, televiziya yox idi, düzdür. Yəni həmin dövrdə və insanlar düşündü ki, artıq biz informasiyanın, informasiya yükünü səslə deyil, görüntü ilə təqdim edirik və informasiya yükünü səslə təqdim edən informasiya daşıyıcısı artıq ikinci plana keçə bilər. Düzdür? Gəlin baxaq. 2015-ci il. Keçdi mi radio ikinci plana? Televiziya və internet mediasından biraz geri qala bilər, amma aktuallığını itirmədi. Bugün radio aktualdır. Radio daha çox dinləndi. Bəli, dinləndir. Yəni, məsələ burada nəyinsə, hansı ünsürü, media ünsürünün aktuallığını itirib-itirməyəcəyindən getmir. Sıxışdırıb və sıxışdırmayacağından getmir. Baxış, nə vaxt ucuzur? Alternativ media, yeni media harada ucuzur? Günün tələbinə uyğun gələ bilməyəndə, həmən media qurumunu günün tələbinə uyğunlaşdıra bilməyəndə. Üzr istəyirəm, bəs qəzet də həmin məlumatı yazır. İnternet həmin şeyi yazır. Gəlin belə, nəyə görə bu günləri, biz print medianın bir gün ucuzluğunu deyirsiniz, mən də razıyam. Amma səbəblər var burada. Bir günləri dünya mətbuatında nəşrlər var ki, günə iki dəfə tirajlanır və onlar oxunur. Məsələ buradadır. Yəni, bir informasiya poligonu var. İnformasiya poligonunda əgər 30 xəbər varsa, 34-cü xəbər, 4 xəbər artıq lazımız xəbər olacaq. Vacib 30 xəbər var, düzdürmü? Yəni, bu xəbəri hər kəs tirajlayır. Amma bunu qəzetə tirajlaya bilər. Qəzetlərin print medianın uduzmamasının yeganə yönü yazarların, hadisələrə fərqli baxışlı yazarların cəlb olunmasıdır. Print media niyə uduzur, İsmail? Print media bugün uduzur, səbəb də yazarların, imza sahiblərinin print mediaya cəlb olunmamasındadır. Xüsusi, özəl yazıların. Başlıca səbəb budur deyirsiniz. Zamanın tələbinə görə. Zaman bu axıra gedir. Print media uduzmağa doğru gedir. Bunun balanslaşdırmağın, uduzmağı gedişdirməyin, bazarda daha uzun müddət qalmağın yolu yazarların cəlb olunmasıdır print mediaya, qəzetlərə.
Bunun yalnız yolu budur. Televizyon meselesinde ise medyanın, yeni medya, belə mən razıyam, yeni medya, hər hansı bir sayt, həmkarların saytları, məsələn, qonaqlar buradadırlar, 3 dəqiqədən, 2 dəqiqədən bir xəbər yaya bilərlər. Televiziya, bəli, razıyam, xəbər buraxılışı var, xəbər hazırlanmalıdır və sonra verilməlidir. Amma gəlin, buraxışdan baxaq. Bugünləri, azdımı internet mediasında saytlar ki, otururlar televizorun qabağında, televizordan verilişlərdə baş verən hadisələri xəbərə çevirirlər. Otururlar və xəbərə çevirirlər. Gəlin, oturaq, baxaq və tirajlanan xəbər saylarına baxaq və televiziyanın payını ölçək. Neçə faiz televiziya payı var orada? Yəni, bu nüans da var. Televiziya da bir mənbədir saytlar için. Amma aydın məsələdir, operativlikdə daha öndədirlər. Yəni, bugün internet mediyası daha öndədir. Daha öndədir. Bunun yeganə yolu televiziya ilə internet mediasını paralel yürütməkdir bu işi. Bunlar, sizcə necədir bizdə? Paralel yürüdülür mü? Paralel yürüdən qurumlar var, amma tam deyil. Tam deyil. Tam deyil. Buyurun, neye göre daha çok, yani deyirsiniz, üstəliyir, bir qədər öndə gedir internet mediası ve son zamanlar insanların daha çok internet mediasına mail göstermesi təsdiqlənib sizce? Tabii ki, bu tək yenə həmkarımı vurguladı kimi dünyada baş verən bir prosesdir. Mən sizin diqqətinizi araşdırma mövzularına çəkmək istəyirəm. Amerikada CBC və CBC adlı bir şirkət var, araşdırma şirkətidir və onun son apardığı araşdırmalar nəticəsində belə aydın olur ki, Amerika insanının 42% və bundan biraz artıq hissəsi televiziya verilişlərinin böyük əksəriyyətini internet vasitəsilə izləyirlər. Və artıq insanlarda belə bir rəy yaranır ki, televiziya verilişləri artıq televiziyalarda vasitəsilə deyil, internet portalları, internetdə olan hansısa bir saytlar vasitəsilə ki, serial saytları var, proqramları verən saytlar var, televiziya hətta yayımlanan onlayn versiyaları var. Artıq bu belə bir tendensiya formalaşıb və bu dünyada, istər Avropada, istər dünyada baş verən bir prosesdir. Qaldı ki, ənənəvi medianın sıradan çıxması. Ümumiyyətlə, dünyada hər belə deyim 10 ildən 20 ildən və bir çox belə deyim bir müddətdən bir psixologiyalar dəyişir, insanların psixologiyaları dəyişir. Artıq insanların psixologiyalarına yenilikçilik daha çox belə deyək. Sizcə yenilikçilik yetər qədər edə bilər bizim saytlarımız? Bizim saytlardan söhbət getmir. Məsələ bundan ibarətdir ki, bugün televiziyalar və radiolar biznes strukturlarıdır. Bu bir reallıqdır. Dünyada bu bir bazardır. Və internet mediada artıq bir biznes strukturu kimi formalaşdı. Bunun ən əsas səbəblərindən biri budur. İnternet media biznes strukturu. Bunu aydınlamaq olmaz biznes strukturu. Yox, biznes strukturu kimi fəaliyyət başladı və artıq reklam gəlirləri əldə etməyə başladı. Artıq reklam verənlər, məsəl üçün, Rusiyada belə bir araşdırma aparılmışdı. Artıq Rusiyada reklam verənlərin bir çoxu, şirkətlərin bir çoxu internet reklamlarına daha çox üstünlük verirlər, nəinki televiziya reklamlarına. Yəni təbii ki, bu şirkətlərin PR və marketing departamentləri bu strategiyanı qoyurlarsa ortaya. Deməli, burada artıq bir bazar formalaşıb. Və bu nəticədə belə bir qənaətə gəlmək olar ki, bəli, internet media artıq biznes strukturu kimi də digər ənənəvi medianı, yəni istər qəzetçilik olsun, istər televiziya və radionu artıq üstələməyə başlayıb. Hətta faizlər belə yaxındır. Və mən sizə bir şeyi diqqətinizə çatdırım ki, bugün həmkarım İsmail də bildirdi ki, bugün internet media bir çox televiziyalardan olan materialları götürür. Amma gəlin belə bir test edək. 3 saat ərzində və yaxud da belə götürək 3-4 saat ərzində bütün televiziyaların newsroomlarında, yəni xəbər otaqlarında interneti kəsək. Yəni belə bir monitoring eləyək və interneti kəsək və həmin müxbirlərin xəbər axtarışına buraxaq. Sizcə həmin müxbirlər gedib cəmiyyətin, bugünkü cəmiyyətin, bu gündəmin xəbərini gətirəcəklərmi? Mən bir mənalı şəkildə deyirəm ki, xeyr, gətirə bilməyəcəklər. Çünki bu günləri istənilən müxbir oturub masasında, bugün Azərbaycanda ofis jurnalistikası formalaşıb. Bu bir reallıqdır. Bayaq bu gün Azərbaycanda bəli bu televiziyalara da aiddir. İndi başqa bir vəziyyət yarandı ki, televiziya internetə sanki. Yox, televiziyalar bəli bu günləri bu reallıqdır. Bu reallığı danmaq olmaz ki, bu gün televiziyaların bir çox verilişlərin mövzuları, bir çox verilişlərin belə deyərdim, apardıqları əsas başlıqlar saytlardan, informasiya agentliklərindən, yəni bu hamısı deməzdim təbii ki, yəni mütləq əksəriyyəti deyək də. Yəni saytlarda olan informasiyalar əsasında mövzular hazırlanır. Deyirsiniz ki, operativ, yəni operativ işləyir, hər kəs oradan, yəni televiziyalar oradan bəhrələnir. Yetəri qədər hər biri operativ işləyə bilir və yetəri qədər dolğun xəbər çatdıra bilirlərmi hamısı? Yox, təbii ki, dolğun informasiya, söhbət xəbərdən gedir. Yəni xəbər mahiyyətcə biz hansısa bir sosial məsələlər falan bunlar da xəbərdir. Amma xəbər isti qaynar olan bir şeydir. Yəni xəbər tez sırada çıxan bir məhsuldur və bunu operativ şəkildə verə bilən yeganə internet portallardır. Yəni bu bir reallıqdır. Çünki hadisə baş verir, hadisə yerində olmasan belə, sosial şəbəkələr vasitəsindən artıq
vətəndaş jurnalistikası deyirik. Bu günləri baxaq Avropada. Bu yaxşı bir haldır mı təbii sizcə? Təbii ki yaxşı bir haldır. Bu günləri Amerikada insanlar hətta qonşularının evinə oğru girməsi xəbərini belə sosial şəbəkədə paylaşırlar və polisin Facebook sosial şəbəkəsində, Twitterdə və digər sosial şəbəkələrdə olan səhifələrinə girərək məsəl üçün deyir ki qonşumun evinə oğru girdi. Zaman... Artıq heç polisə də zəng etməyə ehtiyac yoxdur. Polis artıq o məlumatı götürür və hadisə yerinə gəlir çıxır. Yəni öz həyatını da riskə atmır. Öz anonimliyini də qoruyur bir formada, amma məlumatı da bir formada hüquq mühafizə orqanlarına çatdırır. Artıq sosial şəbəkə və internet insanlar üçün bir cinayət predmetini, bir cinayət hadisəsini açacaq qədər inkişaf eləmiş bir vəziyyətdədir. Yəni bu bir reallıqdır. Bütün bunların hamısı bugünkü dövrün, yəni internetin göstərdiyi, internetin bugün aktuallığını göstərdiyi. Bugün daha çox hansı məlumatlar, mövzulara müraciət olunur Azərbaycan internet mediasında? Üstünü təşkil edən mövzular nələrdir? Mövzular fərqlidir. Çünki tamaşaçıların tələbatı fərqli olduğuna görə mövzular fərqlidir. Bu yaş qrupuna da bölmək olar bunu. Hansı yaş qrupu belə deyək, oxucu və yaxud tamaşaçı hansı verilişlər istəyir və tərsinə yaşlı nəsil. Hər halda mən öz rəhbəri elədiyim saytın adından deyə bilərəm ki, biz çalışırıq əsasən siyasi, iqtisadi, sosial problemləri daha çox qabardaq ölkədə. Çünki bu həm də biraz ciddilik, ciddiyimiz formalaşdırmaq üçün əsas şərtlərdən biridir. Məsələn, mən sizə reytingli saytlar göstərə bilərəm ki, onlar əsasən şouya üstünlük verirlər. Gənc nəsil biraz şouya meyillidir. Çoxluq təşkil edir biz belə saytlar. Yəni, var Azərbaycan internet məkanında elə saytlar həddini artıq çoxdur, amma bilirsiniz, bu bir dövr lazımdır, ələnməlidir bu. İnkişaf davam eləyir, burada dayanmır heç nə. Şox xəbəri dedi, mən çox istəyirəm İsmail, bəzən rastlaşırıq biz, tutalım, ciddi bir xəbərdir. Siz nəyə görə, sizə müraciət elədim, Region TV-də yayınlanan Medialine verilişin rəhbərisiniz və siz daha sıx işləyirsiniz. Bir körpü yaratdınız, bir yenilik elədik. Region TV olaraq, gəlin bunu etiraf edək ki, bir yenilik elədi. Bütün saytlar arasında bir körpü yaratdıq, bir həmrəylik qurmağa çalışırsınız. Məncə, xüsusən də saytlarla televiziya arasında. Və xüsusilə də televiziyaların saytı arasında. Siz izləyirsiniz, gedirsiniz, baxırsınız. Adi bir ciddi xəbər olur. Onu elə bir bəzəhli formada çatdırırlar ki. Ekskluziv şok. Birincisi bu şok sözü deyək də. Şok olacaqsınız. Niyə sən milləti şok eləmək istəyirsən? Marağın şok əslində pis, belə normal səslənmir bu, şok eləyəcək sizi. Niyə? Buyurun. Doğru qeyd elədiniz ki, Region TV olaraq mən deyərdim Azərbaycan televiziya məkanında ilk addım atıldı. Xüsusi olaraq internet medianın fəaliyyətini, yerli informasiya resurslarının fəaliyyətini işıqlandırmaq yolunda. Yəni biz qeyd elədiyiniz kimi bu internet portalı tək internet portalları deyil. Biz böyük, sosial şəbəkələrin böyük səhifələrini işıqlandıracaq. Yəni biz 5 ayda bir yola girdik və başladıq. Kimlərin isə uğurlu olmayacağı düşündüyü məsələlər biz artıq kifayət qədər yəni, o yolu keçdik. Amma görəcəyimiz işlər də çoxdur. Nələrə rast gəldik? Məsələ, buradan başlayaq elə. Məsələ, şəxsən biz portallarda qonaq oluruq, görüşürük. Onların problemləri nədir, uğurları nədir, bunları araşdırırıq və baxırıq. Amma burada bir nüans var. Biz bu addımı atırıq. Amma bəzən bu addımın əksini görürük. Burada əksini görməmiz məsələsi nədir? Bayaqçı dediyimiz məsələ, dünənləri və bugün də televiziyalar əgər saytlara yuxarıdan aşağı baxırdısa, televiziyalar, yəni həmkarlarımız da qeyd edirik ki, yəni bu belə olmuşdu. Yəni biz ilk adımı biz atdıq, həmrəlik, tolerantlıq, amma bugün saytlar artıq elə baxmağa çalışırlar. Artıq mənim auditoriyam var, artıq sən məndən xəbər götürürsən, bu məsələlər var, olub. Və bundan sonra da olacaq. Yəni, bizim istədiyimiz bu paralelliyi aparmaq idi. O ki, qaldı sizin dediyiniz o yalancı başlıqlara, yalancı manşetlərə, şəkillərə kifayət qədərdir. Bəli, xəbəri açırsan, başlıq başqa, şəkil başqa, səri başqa. Yazır, 117 nəfər həlak oldu. Xəbəri açırsan, bu, Amerikanın hər hansı bir ştatında qar uçqundan baş verib, bunu manşetə vurub adam, adam bunu başlıq xəbəri kimi çıxardıb, ölkənin taliə yüklü məsələsi kimi çıxardıb ortaya. Və izləyən insanlara bir balaca bu psixoloji bir balaca çox təsir göstərir. Bax, belə olan təqdirdə kimlər mübarizə aparmalıdır elə saytlarına, elə insanlarına? Hər zaman bu təbii bir tendensiyadır. Bizdə bu çox baxılır. Yenilik gətirən, yox, monitoring deyəndə ki, yenilik bir şey gətirən şey tənqid olunur. Təbii saytlar şok, sensasiyon açıqlama filan bu cür başlıqları niyə atırlar?
Siz fikirləşin ki, bir məhsulu istehsal eləmişsiniz və çox gözəl bir məhsuldur. Bu məhsulun satışını düşünməlisiniz. Yəni, hər şeydə bir marketing planı var. Yəni, xəbərin özündə belə bir marketing var. Yox, bugünkü insanlar, bugünkü insanların əldə etdikləri bütün məişət əşyalarından tutmuş, istifadə elədikləri gündəlik əşyalara qədər, hamısı müəyyən reklamların nəticəsində insanların istehlak elədiyi məhsullardır. Biz deyə bilmərik ki, insanlar marketə girir, reklamın gördüyü bir məhsulu seçmək istəyir. İstənilən anda onun alt düşüncəsində bu rezi təqdim edirsiniz. Tabii ki, bu mövzunu başqa verilişdə başqa cür, bəli, başqa cür. Bu günə qədər dünyada xəbər aparıcıları yenilik olmadan adi belə deyə kostyumda çox səliqəli görünüşdə çıxırdılar efirlərə və xəbərlərini aparırdılar. Artıq dünya yeni bir mərhələyə keçdi. Artıq xəbərə şərh vermək üsulları formalaşdı. O zaman biz soruşaq, niyə televiziyalarda xəbərə şərh vermək üsulları formalaşdı? Çünki artıq xəbər aparıcıları və xəbər sensasiyaları... Doğrudur mu şərh vermək, aparıcını xəbərə şərh vermək? Yox, şərh vermək olar. İnsanları bir xəbərdən başqa bir xəbərə rabitəsini itirməmək məqsədinə, əlaqələndirmə məqsədinə, o xəbərdən müəyyən hissəni çıxartmaqla yormamam, çünki xəbər yorucudur. Xəbər insanı ilk 15 dəqiqədən sonra yorur. Xəbərdə yormamam məqsədilə, insanların rabitəsini digər sujetlə itməmək üçün bunu vermək olar. Və saytlar da bu strategiyadan istifadə edir. Şok başlığı bizim yazmağımız bizim üçün xoş deyil. Yəni biz də bunun tərəfdarı deyilik. Biz də bunu istəməzdik. İndi nəticəsini deyirəm sizə. Biz bu gün nəyə görə? Biz bu gün nəyə müzakirə edirik? Biznes strukturu. Yaxşı, deyir ki, məsələn, Tornado ştatında 138 nəfər həlak oldu. Başlığın ataq. Monitoring deyirsiniz, monitoring deyək. Və yazaq ki, 138 nəfər həlak oldu. Bu şəhərdə 138 nəfər həlak oldu. Belə bir başlıq ataq. Və iki dənə xəbəri eyni saatda qoyaq və oxunma sayını eyni texnologiyayla gözləyək və oxunma sayına baxaq. Tornado şəhərində 138 nəfər həlak oldu. Artıq xəbərin mahiyyəti ifadə olundu. Hadisə harda baş verib? Tornadoda. Hadisə nəticəsində nə olub? 138 nəfər ölüb. Yəni bu hadisə haqqında insana verilə biləcək bütün informasiya verildi. O insan niyə bu xəbərə girib oxumalıdır? Oxumayacaq təbii ki. Amma bu şəhərdə 138 nəfər öldü xəbərində. Hansı şəhər sualı çıxır? Biraz mahiyyətini dəyişirsən. 138 nəfər, bəlkə insan fikirləşir ki, bu 138 nəfər kimdir, hansı şərtlərdən öldü? Və bütün bu sualların cavabı o xəbərin içindədir. Sən artıq məhsulu təqdim elədin, satdın. Məqsəd burada məhsulu satmaqdır. Dünya artıq bunu fikirləşir. Məhsulu daha fərqli necə üsullarla satmalıyır. Burada insanların psixologiyasına gəldikdə isə, biz insanların psixologiyasını müəyyən edə biləcək mexanizmə sahib deyilik. Ümumiyyətlə, mən bu fikri deyirəm, hər zamanda vurgulayıram, mətbuatın işi insanları bilgiləndirməkdir. Mətbuatın işi insanları tərbiyələndirmək, insanları belə deyək, daha irəliyə aparmaqdır. Ya bir mətbuat işçisi həkim deyil ki, onun psixologiyasını müəyyən eləsin ki, qarşındakı adam cinayət hadisəsi verirsən, adam bu cinayət hadisəsinə baxır, gedir özünü öldürür. Təbii ki, mən müəyyən edə bilmərəm ki, bu xəbərin içərisində 1000 nəfər oxudu, bu xəbərin içərisində bir nəfərin psixoloji vəziyyəti pisdir. Mən bunu müəyyən edə bilmərəm. Çünki mən 999-un hüququnu pozmuş olacağam. Onların xəbər tələbatını ödəməmiş olacağam o bir nəfərə görə. Sizin televiziyada kanalın adı var və proqramında adı kanalın bilinir və vaxtı var, tamaşaçılar həmin proqramı öz vaxtında gözləyirlər. Əgər siz bu verilişinizi internetdə tirajlayıb yaymaq istəsəydiniz, onda mən inanıram ki, siz ona belə başlıq qoyardınız. Elman sizi şoka salacaq. Çünki daha çox baxılır və daha çox tıklanır o xəbərlər. Qaldı informasiya alanın psixoloji durumuna. O məntiqlə yanaşsa, onda gərək saytlardakı kriminal hadisə bölmələri ümumiyyətlə yenişdirir. Onda heç nə verməyəsən. Onda heç nə verməyəsən. Xəbər, onda xəbər heç bir informasiya verməyəsən. Xaşırım, bu da əgər onu iddia edən adamlar varsa, yəni mən özüm universitetin tələbəsi olmuşam və xarici ölkədə də magistratura təhsil alıram. Bütün dünyada bu tendensiya var. Yəni heç kəs xəbəri niyə verdin deyə bilməz. Azərbaycan mediası da, belə deyək də, bizim daha çox istinad elədiyimiz Rusiyanın və Türkiyənin mediasından müəyyən qədər təsirlənib. Çünki tərcümələr daha çoxdur onlardan. Onlardakı başlıqlara da bəzi saytlarda bənzətmələr var. Amma yavaş-yavaş bunlar da aradan qalxacaq gələcəkdə. Nəfiz! Səlam, sağ ol! Ada! Ata, buradayam. Mən səni vandam edirsəm, vandam! Vandam nədir? Yumurta da bilmirəm, evin pulunu nə bax verəcəksən? Dəmirəm, qıda alıbası da, paca alıbası da. Nə baxır sənə, qaloş? Pəhlivandı, bir sən nədir? Mən kime gələm, mədələm? Açım, kime gələm? Açım. Aqsaqqa, hara gedirin? Kim istəməz ki, ən kə böyükünün yanında olmasın, kim istəməz, hə? Mən üçün durdum, gəlsin sənə!
Yumurta. Qadın rəhbərlər daha mülayim olurlar, daha insanpərvər olurlar, insan sevən olur, elə deyilmi? Mülayim olanda bəzən direktoru məsuliyyətsiz adlandırırlar. Biraz gərək direktor özünü saydıra, hörmət qazana. İllər keçəndən sonra tələbələr olur da, yəni bitirdi məktəbi, gəlirlər yanınıza. Gəlirlər. Hamısını xatırlayırsınız mı? Müəllimin yadında iki şagird qalır. Bir çox yaxşı oxuyan, məsuliyyətli. Bir də pis oxuyan, nadir uşaqlar adam yadında qaldı. Bax, sizcə elin adamı əslində necə bir insan olmalıdır? Elin adamı elin hörmətini qazanmalı. Bütün bunlar daha ətraflı. Həftənin cümə günü saat 22-də Elin Adamı verilişində. Sağ olun, hörmətli tamaşaçılar. Gəzək görək verilişi efirdədir. Sən torpaq sahən düşüb o canım. Üçdən əvvəl rejim idi, indi xoşbaxt adam idi. Görün kənddəki səmimiyyətə baxın, qonşu gəlib qonşuya ad qoyur. Mehdi mənə deyir ki, gedək, gedək, gedək də. Asan xidmət olaraq həmişə xalqa xidmət göstərməyə hazırıq. Bu, odun günəşin rəmzidir. Günəş Allahın rəmzidir. Bu, cəsarətin, enerjinin simvolıdır. Bəlkə də buna görə teatr səhnəsində bundan çox istifadə olur. Daimi hərəkət dinamikaya malik olan və müəyyən hərarətə müəyyən olan bir elementdir. O, ruh yüksəliyini bildirir. Güc və enerji bildirir. Qıcıqlandırır. Başqa bir planet, başqa bir dünya və başqa bir yaşam tərzi. Sən kimsən? Onlar insanlara qarşı heç də rəhimli deyillər. Heç bir güc bu kainatın taleyini dəyişə bilməz. Onun hardan gəldiyini, hansı planetdən olduğunu araşdırın. Bu, bilməli olduğum ən vacib şeydir. Yalnız ondan başqa. Onlar mikromingerlərdir. Onlar eytiqadlarına çevirə bilmədikləri hər kəs öldürürlər. Bu mənim davam deyil. Sən indi o vəhşiləri dayandıra biləcəksən. Riddick'in Səllamələri, aprelin 12-si, saat 18-də. Biznesinizdə yüksək qazanc əldə etmək istəyirsiniz? Region TV sizə asan və sərfəli reklam şərtləri təklif edir. Əlaqə telefonu 055-225-96-26. Biznesinizi bizimlə genişləndirin. Kifayət qədər saytlar var, amma peşəkarlar azdır. Bu nə ilə əlaqələndirə bunu İsmail? Bu gün yəni jurnalist jurnalistdir. Bu televiziyada çalışır. İnternet jurnalisti. Bu düzgündür bu adı qoymaq. Xeyr. Məsələ ora gəlir idi. Jurnalist jurnalistdir. Həmkarlarım da bunu qeyd edə bilərlər ki, bu insan müddət lazımdır. Bu jurnalistdir. Jurnalistikanı özünə peşə edib və ya ixtisaslı jurnalistdir. Bu jurnalistdir. Bu hər hansı bir internet mediasında çalışır, televiziyada və ya radioda. Vaxt lazımdır puxtələşməyinə, adaptasiya dövrünə keçməyə. Televiziyaya mı, radioya mı? Biz dünyada misallar çəkə bilərik. İnsanlar yazılı mediyadan gəlirlər görüntülü mediyaya. Bəzən deyir, mən internet jurnalistiyəm, mən qəzet jurnalistiyəm. Xeyr, elə bir anlayış yoxdur. Yəni, jurnalist jurnalistdir. Yəni, bu insan artıq sabahları, yəni bu günləri televiziyada işitən insan, biz az müşahidə olmuşuq ki, televiziyada aparıcılar, televiziyada redaktorlar internet mediasına keçirlər. İnternet mediasına olan insanlar televiziyaya gəlirlər. Yəni, biz... Bu düzgün deyil, ayırmaq deyil. Jurnalistikanın mahiyyəti qəzetçilikdir. Bu bir reallıqdır. Yəni, qəzetdən başlamalısınız. Qəzetdən başlamalısınız. Və siz əgər görüntü ilə... Qəzetdən başlamayan jurnalistlər çoxdur bugün. Var, bəli, var. Bu günləri televiziyadan gəlib qəzetçiliyə işləmək daha çətindir. Bunu bacarmaq daha çətindir. Çünki sən əvvəl görüntü ilə istədiyini məlumatı verirdinsə, indi yazı ilə verməlisən və yazıda o görüntünü göstərməlisən. Burada artıq publisistikaya gedib çıxırıq və yazı qabiliyyətinə gedib çıxırıq və ən əsas gəlirik peşəkarlığa və jurnalistika bacarığına. Çünki jurnalistika istedad tələb eləyən bir peşədir. Bəzən jurnalistikaya sənət adlandırırlar. Sənət deyil, bu peşədir. Təbii. Peşə kimi də bu istedada söykənir. Buna görə də əgər jurnalist televiziyadan gəlirlər, məsələn, internet portallarına, mən çox az rastıma gəlib ki, uğur əldə eləsinlər. Çünki
televiziya mühiti ilə internet media və qəzetçilik mühitini fərqləndirmək lazımdır. Ayrı-ayrı internet, internet jurnalistikasına bir haşiyə çıxmaq istəyirəm sizin sözünüzə. Deməli internet jurnalistikası deyiləndə məsələn misal göstərə bilərəm. İnternetdə bloqerlər var. Özlərin bloqları var. Müəyyən paylaşım sosial şəbəkələrdə məsələn Live jurnalda mı və yaxud da blogspot.com-da mı? Onların bir bloqu məsələn ora həftədə bir dəfə adam yazı yazır, yerləşdirir ora. Bəzi saytlardan o bloqun girişi və reytingi daha yüksəkdir. Yəni internet qəzet jurnalistikası deyiləndə əsasən bloqerlər nəzərdə tutulur. Çox tanınmış bloqerlərdir, onların izləyiciləri var, dünyanın hər yerindən girirlər onun bloqunu oxuyurlar və hətta artıq son vaxtlar biz görürük ki, bəzi bloqerlər dünyanın bəzi yerində dissident kimi tuturlar da, çünki ictimai rəyə təsir eləyir onların yazıları. Hətta reklamlar da alırlar onlar. Hətta reklamlar alırlar onlar. Yəni mən deməzdim ki, internet saytında işləyənlər internet jurnalistləridirlər. Artıq jurnalistlər, bəli. O termini aid eləmək olar bloqerlərə, bir də təkrar edirəm. Amma internet jurnalisti deyiləndə saytda işləyən jurnalist öz redaksiyasına və o saytın rəhbərliyinin apardığı informasiya siyasətinə sırf tabi olan, belə deyək, oradan məvacib olan jurnalistdir. Əfsərəddin bayaq toxundu, peşəkar yazılar, cümlələrin düzgün formada olması. Yəni, İsmail, çox işləyirsiniz, yenə qeyd edeyim ki, saytlarla. Kifayət qədər rastlaşırsınızmı qeyri-peşəkarlıqla? Yoxsa bütün xəbərlər gözəl formada, yəni bütün hər şeyə uyğun olaraq, bütün qramatik tərəfdən deyək, nə tərəfdən deyək, hamısı yerli yerində olurmu? Yoxsa... Gəlin bu hadisəyə belə baxaq. Bugün Azərbaycanda internet mediasında, mediasına baxsaq, saytların sayı o qədərdir ki, bunu bəlkə sahib bitirmək də olmaz. Yəni bu yaxşı haldır sizcə? Xeyr, yaxşı hal mən qiymətləndirmirəm. Bunu, amma bunun çərçivə salacaq bir metod da yoxdur. Bunun bir qanun çərçivəsində. Yani azadlıqdır. Bir... Xeyr, hüquq olsun. Bəli, Azərbaycan dövləti internetə tam azadlıq tam verir. Azadlıq. Tam azadlıq verir. Amma bu azadlıqdan sui-istifadə edən şəxslər var. Söhbət bunlardan gedir. Bunlarla kim mübarizə? Yəni heç kim elə bir qurum yoxdur. Bugün bir hüquqi baza yoxdur. Yəni bunun bu ehtiyac var mı yaratma oyunu? Tənzimləmək üçün hüquqi baza yoxdur. Amma hüquq bilirsiniz, bəzi yazılmış qanunlar var. Onlar pozmaq olmaz, aydın məsələdir. Aha. Amma yazılmamış qanunlar da var. Həmkarlarım qeyd edə bilər. Dəfələrlə ölkə dövlət yüklü, ölkə yüklü məsələlərdə jurnalistlər həmrəy ola bilməyiblər. Yəni bu məsələlər var. Bir sosial məsuliyyət var, vətəndaş məsuliyyəti var. Yəni bunu qeyd eləmək lazımdır. Hüquqi baza bəli olmaya bilər tənzimləmək üçün. Yenə qeyd edirəm ki, dövlətin internetə verdiyi azadlıq var. Çərçivəyə salmır, senzura yoxdur. Amma vətəndaşın özü bu xəbəri tirajlayanda bunun haralara gəlib çıxacağını... Olmalıdır mı bu? Senzura... Senzura bir qədər... Xeyr, yəni bilirsiniz, senzura... Olmadıqda bax belə... Bayağı xəbərlərlə bilirsiniz bu məsələ artıq zəbt edirlər. Xeyr, artıq bu biraz ictimai qınaq məsələləri var, qeyri-hökumət təşkilatlarının məşğul olacağı məsələlərdir. Yəni burada artıq qanunla çərçivəyə sala bilməz dövlət bunu. Yəni azadlıq verir və azadlıq fonunda da bu inkişaf eləyəcək. Bu məsələdə biz həm də oxucuların və tamaşaçıların da belə deyək də ağlını, qabiliyyətini qiymətləndirməyə bilmərik. Sizə deyim ki, o yalan başlıqlar, sensasiya naminə atılmış başlıqlar və s. və ilaxır o qeyri-professional, qeyri-peşəkar tərtib olunmuş mətnlər. Harada, hansı saytda bu materiallar daha çox çıxırsa, biz görürük ki, o saytlarda yavaş-yavaş popülarlığını itirir zaman arasında. Yəni, ən gözəl qiyməti cəmiyyət özü verir. Cəmiyyət özü verir. Verir. Yəni, insanlar özləri artıq informasiyanın başlığına baxanda onun içində nə var, onu görürlər. Bir də rekord jurnalistlər. Bilirsiniz, bu gün rekord saytlar, rekord indi həmkarlarım ona toxunaq bir qədər. Mən gələn o məsələyə. Yəni nəyə görə bu yaranmalıdır ki, bu mübarizə aparan qurum olmalıdır ki, bunlarla mübarizə aparsın? Mən, buyurun. Həmkarlarım onun daha, yəni bu sferanın içində olan insanlar kimi qiymətləndirəcələr. Bir vətəndaş kimi öz mövqeyimi bildirim. Vaxt var idi Azərbaycanda bir qəzet bumu yaşanmışdı. Qəzet bumu var idi və insanlar bir peçat alırdı, qeydiyyatdan keçirdi və qəzet bumu var. Qəzetçilik, xeyr, qəzet bumu var idi. Və yaratdılar, getdilər, qəzetdə araşdılar. Reket jurnalistikanın ənənəsi oradan qoyuldu. Artıq print media uduzduqdan sonra nə etməlidirlər? Keçməlidirlər elektron mediaya. Aha. Elektron mediaya keçdilər və reketçiliklərini davam etdirirlər. Artıq bununla mübarizə üsulları necə olmalıdır, necə olmalıdır? Həmkarlarım bu məsələnin daha çox sinirlərlə Deməli, bu haqda söhbətlər çoxdan gedir Azərbaycanda. İsmail çox düzgün qeyd elədi ki, əvvəllər bəzi dövlət orqanlarını, bu hətta Sovet dövründən var. SSR dağlarından sonra da kimin Mədliyyə Nazirliyindən bir möhür almışdı özünə bir belə deyək, qəzet qeydiyyatdan keçirmişdi. Onlar əsasən məşğul olurdular belə deyək, reketçiliklə. Qaldı mübarizə. Mübarizə var elə bir şöbə. Səhv eləmirəmsə, Mətbuat Şurasında reketçiliklə mübarizə
Bu işinə məşğul olan konkret adamlar var. Bu nə deməkdir? Bunlar neyinirlər? Bunlar yəni əlləri nədir? Reçet məsələsi də bildiyimiz kimi necə təqdim olunursa elədir. Maliyyəsi olmayan, belə deyək də, yəni işçisinin özünün maaşı heç bir yerdən təmin olunmayan müəyyən adamlar var. Onların əvvəl tutalım qəzet əlində möhürü olub, qəzeti olub. İndi də internetdə sayt açmaq çox asan bir şeydir. Nə qeydiyyatdan keçirmək lazım deyil, nə bir şey lazım deyil. Çox xırda bir xərclə internetdə domen alıb bir saytı yerləşdirmək olar. Və sonra o əllərində olan həmin saytlardan da öz məqsədləri üçün istifadə edirlər. Siz bayaq vurguladınız. Qanunvericidə təbii ki, internet saytlarına məhdudiyyət qoyulması məsələsi müzakirə oluna bilməz. Çünki internet saytlarına məhdudiyyət qoyulması birbaşa internet azadlığının qarşısının alınması deməkdir və Azərbaycanda ümumiyyətlə internet azad olan bir mühit var və bu proses yəni yəqin ki belə bir proses olmayacaq. Özən razısız məndən ki özbaşınalıq kimi qəbul edilə bu azadlıq deyəndə artıq elə bilək özbaşınalıq. Yox, indi bir şey var da, gəlin belə qiymətləndirək. Jurnalistikanın bir kriteriyası olmalıdır. Jurnalistikanın kriteriyası olmalıdır. Biz ictimai qınaq biraz artırılmalıdır. Bu gün istənilən adam jurnalist ola bilər. Hətta qohumunun əqrəbəsinin hansısa bir saytı varsa və ya qəzeti və ya da başqa bir şey varsa vəsiqəsini alıb cibinə qoyub. Bu doğru bir şey deyil. Təbii bu fərdi yanaşmadır. Bəs mən sizə onu deyirəm. Yox, bir dəqiqə. Mən bu vətəndaş jurnalistikası deyil. Bu dələduzluqdur. O insanların belə deyək, artıq etimadından sui-istifadə etməkdir. Bu yəni jurnalistik etimadından da sui-istifadə etməkdir. Təbii ki biz o insanları mütləq o, çünki o jurnalistik prinsipləri bilmir. O sadəcə olaraq bu jurnalistikadan bir qalxan kimi, bir qılınc kimi istifadə edir. Təbii bunda da məsələnin mahiyyəti nədir? Reşet jurnalistikasının mövcudluğu. Və Qafqaz çox gözəl vurğuladı. Öz şəxsi tələbatlarını, maliyyə tələbatını ödəyə bilmədiyi üçün belə bir yola əl atırlar. Və Mətbuat Şurası var. Mətbuat Şurası qeyri-hökumət təşkilatı əvvəlcə deyim sizə. Mətbuat Şurasının yanında reçetçilik komissiyası var və bu məsləhət verici bir komissiyadır. Yəni qara siyahı tərtib eləyir və qara siyahıya uyğun olaraq həmin qara siyahları bir çox dövlət orqanlarına, bir çox müəyyən yerlərə göndərir ki, ümumiyyətlə bu bizim qara siyahımızdadır və bunlarla işləmə mexanizminə məhdudiyyət qoyun. Mətbuat Şurası heç vaxt qayda qoya bilməz ki, bu sayt qara siyahdadır, bu bağlanmalıdır. Cəza tədbirləri görə bilməz o sayt. Artıq Azərbaycanda yeni qanunvericilik qəbul olundu. Bu yaxınlarda Milli Məclisin, yox, bu yaxınlarda Milli Məclisin yeni qanunvericiliyi qəbul olundu. Bir informasiya agentliyi, kütləvi informasiya vasitəsi artıq 3 dəfədən 2 dəfəyə yendirildi səhv etmirəmsə. 2 dəfə artıq məhkəməyə verildiyi təqdirdə və məhkəmə hakimin təsdiq elədiyi cəzası təsdiq olunursa, artıq o 2-ci dəfədən sonra həmin belə deyim, KİV fəaliyyətini dayandırır, dondurur. Belə bir qanunvericilik olur. Daha sonra Azərbaycanda Cinayət Məcəlləsinin 145-146-cı maddələrində internetə təhqir və böhtanlarla bağlı maddələr əlavə olundu. Artıq sosial şəbəkələrdən tutmuş internet portallarına, insanların şəxsi həyatına, şərəf və ləyaqətinə toxunmaqla bağlı qanunvericilik əlavələr olundu. Və burada məsələ nədən ibarətdir? Artıq burada qalır, qanunvericilikdə müəyyən maddələr əlavə olundu. Burada qalır artıq bu qanunvericinin işlək mexanizmini yaratmaq üçün müəyyən praktik informasiyalar. Necə? Yəni hansısa bir saytı bu gün görür ki, məhkəməyə verilir müəyyən qurumlar tərəfindən, özəl qurumlar tərəfindən falan. Artıq bu zamanla artıq jurnalistika peşəkarlığı yazıya da özünü sıtradacaq və artıq jurnalist məsuliyyəti formalaşacaq. Jurnalist məsuliyyətinin formalaşması da birbaşa o cür yazıların əleyhinə olacaq. Artıq sən biləcəksən ki, qanun var və qanun bunun qarşısındadır. Amma hələ ki. Ya təbii indi bu hələ ki biz bu məsələni illərdir müzakirə olunur. Bu tək bizim müzakirə etdiyimiz məsələdir. Nəyə görə dediyim mübarizə aparılmalı? Çünki elə bir nüanslar olur ki, bu xəbər tam dövlət əhəmiyyətli bir xəbərdir. Olmaz bunu yaymaq. Doğrudur. Amma harası rastlaşır və bunu çəkir həmən yerləşdirdi hansı bir sayta. Artıq... Hətta reçetçilik anlayışını, üzr istəyirəm, reçetçilik anlayışını belə də qiymətləndirirlər. Bu ilə informasiya əldə etmək bacarığı məsələsi var ki, məsələn, jurnalistin informasiya əldə edə bilmə məsələsini biz gəlib çıxırıq ora. Yəni, həmin reçetlərdə reçet və reçet jurnalistikasına məşğul olanların da bir formada belə deyək, irəli sürdülər iddia budur ki, biz informasiya əldə edərkən onu təsdiqləyə bilmirik. Yəqin ki, Qafqaz razılaşar məndən və beləliklə bəzi məlumatlar da, hətta ciddi saytlarda çıxan məlumatlar da reçet yazısı kimi görsənir. Çünki informasiya qarşı tərəfdən təsdiqini tapırsa və etibarlı mənbə adı altında yayımlanırsa, artıq biz burada həmin yazını reçet adlandıra bilmərik. Çünki informasiya var, informasiyanı verməlidir. Dövlət qurumudur, özəl qurumudur. Ondan elə bir informasiya var ki, yəni informasiya deyil əslində. Hə, o var, düz deyirsiniz. Təqdir və belə olan halda, yəni, hə, dövlət məsələdə, məsələ
Yani başımıza geldi böyle hadiseler bizim Azerbaycan'da. Bəli, bəli. Doğrudur. Avqust hadiseler oldu yadınızda. Bəli, bəli, bəli. Neler yazılırdılar, bəli, neler inirdiler bunu. Bilirsiniz, hemen mesela bak, o jurnalist Azerbaycan vətəndaşıdır. Doğrudur mu? Azerbaycan vətəndaşıdır. Bu ölkənin vətəndaşıdır. Gəlin artıq o maraqları qırağa qoyub. O jurnalı düşünə bilməzmi ki, artıq bu milli marağıdır. Biz milli marağı gör nəyə qurban veririk? Hansı kommersiya marağına qurban vermək olar milli marağı ki, mənim 5000, 10000 IP-im yuxarı olacaq. Mən hansı xəbəri ictimaiyyətə ötürüm? İnternet yalnız Azərbaycanda baxmırlar ki. Təbii, sənin sayda düşmən də baxır. Sən bu informasiyanı ötürürsən. Amma bəyək Əfsələddin bəyən qeyd elədiyi bir məsələ var idi. Qarşı tərəfdən fikir ala bilməmə məsələsi. Bəli, mən razıyam. Bəzi dövlət, bir çox özəl qurumların mətbuat xidmətləri mətbuatla işləmirlər. İşləy vəziyyətdə deyillər. Bu mətbuatla əlaqələr və PR səbəb nədir? Səbəb niyə işləmirlər? Birinci səbəb bugün Azərbaycanda PR işinin və PR mütəxəssislərinin çatışmazlığıdır. Yəni bugün hərdən düşünürlər ki, insanlar deyir ki, mətbuat xidməti və ya PR nə ilə məşğuldur? Mətbuat xidməti ayda bir dənə press release yayımadı və salam. Xeyr. Mətbuat xidməti və ya PR menecer, PR-a baxan insan həmin təşkilatın cəmiyyətdə ictimai nüfuzunu qorumalıdır və yüksəltməlidir və buna birbaşa cavabdeh şəxsdir. Hər hansı bir informasiya əldə edib həmkarlar, hər hansı bir sayt yığır və dəqiqləşdirmək istəyir. Sən bunu dəqiqləşdirməsən, mənə informasiya verməsən, təşkilatın mövqeyini əlbəttə yazacaq, öz şərhi kimi yazacaq. Xəbər kimi yazmayacaq, köşə yazı kimi yazacaq. Məlumat verilməsə artıq bu mütləq şeydə yazacaq. Bəli, yazacaq. Yazmalıdır. İnformasiya alıb sonra informasiya alıb. Jurnalistin informasiyanı yaymaq qarşına almaq mümkün deyil. Asılıdır o instansiyadan. O instansiyada kim buna cavab deyirsə, məsələn avqust hadisələri və yaxud da başqa belə deyək, ajitaj çox olur, ajitaj yaradan hadisələr çox. Həmin vaxtı əlaqədar qurumlar bir həftə, 10 gün ümumiyyətlə telefonları götürmədilər. İndi günah hamısı jurnalistdədirmi? Mən də soruşuram sizdən. Və yaxud da hansısa hadisə baş verir. Əgər götürmədisə, məsəl üçün bir nüans var. Bu elə bir xəbərdir ki. O başqa məsələdir. Onu götürə bölgələrə yaymamaq lazımdır. Yox, orada şəhid xəbəri var. Şəhid olub filan kəs. Bəs bunu o qədər yalançı şişirdilmiş formada bizim bəzi saytlarımız yazdılar. Gəlin, doğrudur. Jurnalistlər burada fəallaşdılar. Dövlət sirrini ard edib etməmə bacarığına gələn məndə jurnalist. Birbaşa olaraq bu peşəkarlıqdan irəli gələn bir məsələdir və jurnalist məsuliyyətinə söykənən bir məsələdir. Biraz məsuliyyətsizlik bu sizdir. Bu tendensiya niyə görə oldu avqust hadisələrində biz cəbhədə bölgəsində baş verən hadisələri bir bum yaşandı və bu məsələdə artıq onu gördük ki, jurnalist məsuliyyəti elə də yəni yaxşı bir vəziyyətdə deyil. Jurnalist peşəkarlığı elə də yaxşı vəziyyətdə deyil. Bütün dövlət qurumları da bunu gördü. Bütün mətbuat da bunu gördü. Hətta mətbuat içində bunu boşluqlar var. Bəli. Ortaya çıxdı hər şey. Yəni belə deyək, günah deməyək də məsuliyyət kimin üzərinə düşür? Birbaşa saytların özlərinə düşür olar. Gəlin saytı qoyaq qırağa. İnsan Facebook-da paylaşır onu. Saytı nə edir? Söhbət bundan gedir. Vətəndaş Əsədin bəy qeyd edir. Deməli vətəndaş jurnalistikasının o dərəcədə inkişaf eləməsə bəzən onda jurnalistlər nəyə lazımdır? Belə deyək, açıq danışaq da. Mən durub rahat çəkildim, məlumat paylaşıram, şərh edirəmsə, hansı bir hadisəsə müstəqil formada. Bəs onda bu istedada dayanır jurnal. Artıq istedad ortaya çıxır. Artıq bum yaşandığı təqdirdə peşəkarlıqdan biz nəyə görə deyirik ki, insanların gözü tərəzidir? İnsanlar artıq bilirlər peşəkar kimi. Bilirlər. Bugün vətəndaş jurnalistikası hansı səviyyədə olduğunu gördüyümüz üçün. Bugün artıq hər bir insan şərh verə bilir. Müxtəlif formalarda şərh verə bilir və hər bir insan İmza niyə gizlədilir yaxşı? Belə xəbərlərdə. Əgər bu doğrudan da özünə maraqlı bir nüansdır. O paylaşır. İstər hansı bir saytda olsun, hər hansı bir sosial şəbəkədən məcburən imza, yəni hər hansı bir profil adından paylaşmalıdır. Paylaşır. Çox rahat şəkildə əminliklə bunu paylaşır. Paylaşır. Gəlin bundan danışaq. O məsələ var, amma imza məsələsi var. Məsələ bu sosial şəbəkələrdə hər hansı bir imza inandı. Saytlarda bu əsasən də bu biraz bu sensasiya IP üçün sensasiya qazan saytlarda olur. Sensasiyon xəbərləri hər hansı bir görünməyən, bilinməyən etibarlı mənbəyə istinadən yayır. Mən razıyam. Hər hansı bir informasiya qurumu informasiya əldə edə bilər, informator ola bilər. Amma niyə o xəbərlərdən 10-dan 9-u yanlış çıxır? Deməli, informator yoxdur. Öz düşüncəsinin, beyin məhsulunun yaratdığı, canlandığı hadisəni, görmək istədiyi hadisəni xəbər kimi tirajlayır. Bəli, bu məlumat sensasiyon məlumatdır. Bəli, bu məlumatı yayımlamaq sənin kivin üçün yəni bir dönüş nöqtəsi ola bilər. Sənin informasiya agentliyi üçün bundan sonraki informasiya agentliyinin mövcudluğuna müstəsna xidmət göstərmiş ola bilər. Reputasiyan üçün ən yüksək reputasiyanı sənə gətirəcək və şəxsi ambisiyan üçün də jurnalistikada olduğu müddətdə şəxsi ambisiya üçün də mütləq olaraq güc gətirəcək. Amma bu informasiya eyni zamanda dövlətin apardığı strategiyanı, dövlət sirrini vurur və bunun nəticəsində biz belə
mövcud vəziyyəti gördük. Hətta bu avqust hadisələrində Müdafiə Nazirinin hərbi helikopterlərin qərargaha gəlməsini belə verirdilər. Dislokasiya yerləri dəyişirdi. Dislokasiya yerləri dəyişirdi və kəşfiyyat məlumatları da artıq verilirdi. Mənim jurnalistikamızda boşluqlar çoxdur. Bəli, bu kəşfiyyat məlumatları artıq verilirdi və düşmən tərəfi artıq xüsusi kəşfiyyatçılarına ehtiyac yox idi. Artıq Azərbaycan mətbuatı onu yayımlayırdı. Öz düşmənimiz sərimizdə idi, özümüz idik. Gəl etiraf eləyək ki, hər kəs özünə jurnalist deyə bilir. Ya, bu bir şey değişecek. Bu belə qalmayacak. Bu değişecek. Məsələn, dünyanın aparıcı media orqanlarında artıq bölünüb, bu öz yerini tapıb. Necə? Tutalım ki, Komsomolskaya Pravdadır, Rusiyanın və Washington Postu. Onların hər sahə üzrə baxan özünün müxbiri var. Hərbi müxbir başqadır. Hamı bilir adını, imzasını tanıyır onun. Siyasi müxbir başqadır, iqtisadi müxbir başqadır. Bizdə hələ bu sahədə də problem var. Yəni konkret olaraq saytlar o ştatı bölüb tutalım ki, ayrıca biri hərbi müxbirmi, iqtisadi müxbirmi, siyasi müxbirmi saxlamaq imkanları da biraz məhduddur. Ən son xəbərlər. Mədəniyyət sahəsində baş verən yeniliklər və maraqlı hadisələr. 10 aprel tarixi Azərbaycanda inşaatçılar günü kimi qeyd olunur. Şərq memarlığının unikal nümunəsi, Şahsevənlər məscidinin keçdiyi tarixi salnaməsi, debüt edən yeni avtomobil modelləri alıcılarına təqdim olunub. Baş baytar həkim Vaqif Kərimov baytarlıqla bağlı ünvanlanan sualları cavablandıracaq. 10 aprel saat 8-dən 10-a kimi bu səhərdə. Dağlar qoynunda yerləşən yardımlı. Belə bir gözəl təbiət köşəsində yaşayıb, yaratmamaq mümkün deyil. Buraların zəhmətkeş və qonaqpərvər insanları. Çox sağ olun ki, bizi qonaq qəbul elədiniz. Minnətdaram, mən sizə təşəkkür edirəm. Əsrarəngiz təbiət mənzərələri. Bütün bunlar bu cümə saat 22:35-də buralarda. Kulinar süfrəsini masallıda açacağıq. Qeyri-adi bir çay stolu açmışıq. Yəni adrenalin xoşlayanlar, o həyəcanı yaşamaq istəyənlər bu ağac başına çıxır. Ağaca çıxmayı bacarırıq. Hə, mən də dağlar qızı olmadığıma görə aşağıdan durub seyr edirəm yuxarı çıxanları. Oranlı bloğu bildiyim üçün aktyor Maksud bəy hazırlayacaqdır. İşte burada bu cür bloğu hazır edir, mən də durub müdaxilə edirəm. Dükan sahibi satıcısı ilə münasibətlərini isitmək istərkən ondan rədd cavabı alır və bundan qəzəblənərək yeni satıcı qız axtarmaq qərarına gəlir. Çox keçmir ki, yeni işçi tapan dükan sahibi köhnə satıcı qızla yaxınlarda sağollaşacağını bildirir. Satıcı qız ilk olaraq dükan sahibini öldürmək istəsə də tanışı ilə danışdıqdan sonra fikrindən daşınır. Onlar yeni plan quraraq dükan sahibini başqa cür cəzalandırmaq qərarına gəlirlər. Bunun üçün isə onlara daha bir nəfər lazım olacaq. Daha ətraflı bu bazar, izi itməyən cinayətlərin satıcı qız tələb olunur bölümündə. Əfsanəvi kosmonavt Yuri Gagarinin həyatından bəhs edən bir film. Yoldaş zabitlər, siz hamınız kosmik pilotların hazırlığı dəstəsinə daxil edilmişsiniz. 3000 qırıcı pilotun arasından seçilən 20-lik. Mən əlimdən gələni deyəcəm ki, uçuş uğurlu keçsin. Əlimdən gələni. Məsələ ondadır ki, hər iki namizəd 100% hazırdır. Birinci olmaq uğrunda mübarizə. Sovet insanı dühasının kosmos həmləsi məhz buradan başlayır. Bu hadisəni həmişəlik yadda saxlayacaqlar. Minlərlə insan kosmosa uçacaq, amma birinci yadda qalır. Yuri Gagarin, Kosmosda birinci filmi, aprelin 12-si, saat 13:30-da. Qəribə bir təzad var İsmail. Peşəkarlar azdır saytlarda. Amma kifayət qədər saytlar var.
Bir olan təqdirdə keyfiyyətdən söhbət eləmək əlbəttə nə dərəcə düzgün? Əlbəttə gedə bilməz. Yəni bu günləri gəlin baxaq və heç qarara getməyək. Hər iki saytın rəhbərliyi ilə şəxslər buradadır. Bəli. Və bununla bərabər tamaşaçılarımız otursunlar, açıq axtarma motorları var ki, açıq baxa bilərlər. Bəzi mənbələr var ki, yəni sayt özü baxa bilər. Açsınlar və baxsınlar şkalalara, reytinglərə. Studiya əyləşən həmkarların saytlarla bərabər Azərbaycanda rentabeli çalışan, kifayət qədər işçi sastavı, heyəti olan və uğurlu media siyasəti aparan saytların sayı 20-ni keçməyəcək. Bəli. Yəni, budur problem. İnanın, o saytları oxuyan yoxdur. Nə olsun ki, çoxdur. Çox olmaz. Bir olan təqdirdə bayaq dediyimiz, bayağı və şişirdilmiş səhv cümlələrlə, hərif səhvlərlə, bəs bunlara da nəzarət olunmur. Bir qədər bundan danışaq. Mən dəfələn olub. Yəni, mən bu verilişə hazırlaşan zaman, yəni, nələrdən danışaq daha çox, mənim birinci gözümə dəyən nə oldu? Saytlarda olan cümlə səhvləri, redaktor və korrektor problemi. Bəli, çox idi, çox idi, həddən artıq. Bəs belə olun, yaxşı, başa düşdük. Mən bilmirəm, mən yazıram. Bəs sayt olan redaktor bura baxır. Burada saytın rəhbəri bura baxır. Print media ilə üzr istəyirəm. Elektron medianın bir dənə üstünlüyü. Cəmiyyət burdan uşaq bu problemdə belə yazır. Mən məktəblə baxır ki, belə yazılıb. Mən belə yazıram. Elektron medianın bir üstünlüyü var. Bir uğurlu olur. Uğurlu tərəfi var. Print mediada, qəzetdə bu çox daha problemli məsələ idi. Ona görə də bəlkə də qəzet çıxandan sonra mümkündür. Ha, bu rahatçılıq var. Biraz elektron mediada, print mediada qəzet artıq çapa çıxdı mı, səhv ordadır. Səhv aradan qaldırmaq mümkündür. Daha məsələ. Elektron mediada isə bu mümkündür. Və hətta altdan yazırlar ki, oxucu belə o səhvi tap, mənə göndər. Bəli, o imkanları yaratmaq olur. İmkanlar elektron digər tərəfdən, Elman müəllim, bizdə bu dediyiniz saytların böyük əksəriyyəti, əsələrdən də bilir onu, sadəcə bir nəfər onu idarə edir. Gün ərzində 1-2 saat ona vaxt sərf edir, özü oradan buradan xəbər tapır, qoyur. Siz dediyiniz o qəbildən olan saytlar, onlar bir nəfər tərəfindən idarə olunur. 10 saytın bir rəhbəri var. Ya bir nəfər adam var. Nə dərəcə düzgündür. Valla onu indi açan özləri bilər, biz onları mühakimə eləmək yoxdur. Təbii olaraq keyfiyyəti aşağı salır, amma dövrlə, zamanla bunlar hamısı ələnəcək, onlar çıxacaq hamısı ortadan. Mən elə hesab edirəm ki, bu məsələ biraz inkişaf dövrü keçməlidir Azərbaycan üçün. Bu təbii. Bu məsələnin hər yəni fəlakət deyil deməkdir bu. Ya dünyada bunun tək biz yaşamamışıq, bu praktika var və bu keçib praktika bütün ölkələr. Dünya praktikasına baxdıqda, qonşu ölkələrin praktikasına baxdıqda, artıq jurnalistlərə və hətta vəsiqələrin paylanılması belə müəyyən qurumların təsdiqindən sonra keçir. Atestasiya var. Atestasiya var. Biz pesimist optimistik. Gəlin biz daş başımıza dəyməmiş vaydə. Yox, indi mən sizə bir şey deyim. Bu atestasiya ortaya çıxandan sonra artıq artıq insanlar belə, hətta dövlət agentlikləri, dövlət qurumları belə artıq jurnalistin vəsiqəsindən onun həqiqətən də jurnalist olub olmadığını yoxlaya bilərlər. Bu günləri bir peçat alan insan, müəyyən ştamp alan insan özünə 50 dənə, 100 dənə fərqli adda vəsiqə çıxarır. Bilim bağlı olan bir nasıl? Hə, və bunu, və bu reallıqdır. Və mən düşünürəm ki, bunun üçün mütləq müəyyən ekspertlər təyin olunmalıdır. Bu ekspertlər dünya praktikasına yiyələnməlidir. Dünya praktikasını, çünki biz bu yolda, yəni belə deyək də, yəni bizdən qabaq bu yolu keçənlər var. O yolun necə keçildiyini öyrənilməlidir. O bir formada bizdə tətbiq olunmalı. Deməli, peşəkarlara ehtiyac var. Bəli. Təbii ki, təhsilə ehtiyac var. Bu peşəkarlara nəzərdir. İnternet media bir boomdur, yaşandı. Bu günləri bu yaşanan bu hadisə əslində bunun yaşanmasının yeganə səbəbi ondan ibarətdir ki, biraz internetdən başa çıxan, texnoloji bilgiləri az da olsa müəyyən dərəcədə bilgisi olan insan internet media axın etdi. Mən yenə deyirəm, təhsillə bağlı məsələdir. Bu təhsil məsələsi gəlib yenə də bu jurnalistika fakültələrinin üzərinə düşür ki, bu jurnalistika fakültələrinə gedib araşdırsaq, görərik ki, bu jurnalistika fakültələrində internet media tədrisi yoxdur. Tamamilə yoxdur. Hətta mən deyərdim ki, internet mediaya yanaşma tərzi biraz yaxşı səviyyədə deyil. Hətta müəllimlərin tərəfindən. Bəlkə bu bayağılıqdan, bəzi bayağı saytların, bayağı xəbərlərindən şouya daha çox yol verir. Ondan irəli gəlir. Yox, baxın, mən şou da veririk. Bizim sayt şou da verir. Bu da üstünlükdən söhbət gedir. Yox, üstünlük deyəndə ki, biz yenə deyirəm, siz cəmiyyətlə. Yalan yanlış şirtmələrdən bəlkə ona görə çəkinir bir qədər. Cəmiyyətlə işləməyi, cəmiyyət, biz bunların hamısını istəyərək və öz iradəmizdən asılı olan bir məsələlər deyil. Əgər biz saytımızın və informasiya agentliyimizin ayaqda qalmasını istəyiriksə, biz müəyyən dərəcədə insanların nə istədiyinə baxmalıyıq. Mətbuat cəmiyyətin aynasıdır, güzgüsüdür. Bu, bizə bilgiləndirilən ilkin məlumat budur. Mətbuat cəmiyyətin nə istədiyini bilir və ona o istədiyini göstərir. Yəni, xəbərlərin oxunma sayına baxaq, hansısa bir ciddi dediyiniz bir xəbərə baxaq, o xəbərin oxunma sayına və şov tipli xəbərin oxunma sayına. Arasında yerlə göynə qədər fərq var. Müzakirə olunan məsələdir. Hansısa bir müğənni haqqında olan informasiya müzakirə olunur. Hansısa ciddi xəbər haqqında informasiya müzakirə olunmur. Araşdırmalar yazırıq. İnanın ki, yəni bu belədir.
araştırmalar çox gözəl araştırmalar, insanlar üçün önəmli olacaq araştırmalar. Ümumiyyətlə ölkədə maraq olan, az olur onu. Bəli, dini tolerantlığa aid olan mövzular işlənilir, müəyyən mədəniyyətə aid olan, hətta elə araşdırmalar ki, bu araşdırmalar həqiqətən də ailə məhşət mövzusuna aid olan araşdırmalar. Amma maarifləndirici yöndə, bəli, statistik məlumatlar, statistik məlumatlar artıq oxucu zövqünün bu cür formalaşması istəyir. Bu da yenə deyirəm, fərdi yanaşmadır. Bu cəmiyyətimizin belə deyək, inteqrasiyasına bağlı olan bir məsələdir. Müəyyən müddət sonra bu məsələ oxucu başqa şey istəyəcək. Və biz məcbur, jurnalistlər məcbur olacaq ki, oxucunun istədiyini versinlər. Bir şey var. Burada nə dərəcədə düzgün biz oxucunun arxasınca getməliyik? Yox, bu mümkün deyil. Tam getməməliyik. Hər şey cəmiyyətin tərzindən asılıdır. Bəli. Burada bir məsələ var. Bax, həmkarlar da qeyd edirlər ki, mən razıyam. Bəli. Şou xəbər daha çox, məsələn, şou xəbər yazılır, daha çox oxuna bilər. Hansı müğənni nəsə dedi bu. Və burada öz Facebook səhifələrinə paylaşırlar, daha çox like alırlar, daha çox baxışlar, aydın məsələdir. Yəni burada bir dəfə biz Medialine da saytların birində çəkiliş aparan zaman bir belə bir sual verdik ki, olmazmı ki biz oxucuya, yəni xüsusi spesifik sayt idi, yəni bir növlü sayt idi. Sual verdim ki, yəni olmazmı ki biz oxucuya Dostoyevskinin Hugo'nun yanına model şəklini qoymadan oxuturaq. Oxumayacaq mı? Model şəklinə görə oxucunu gətirirsən, böründə məcburən Dostoyevskiyə Hugo'nu oxuturursan. Yəni bu məcburiyyətdir. Mən qınamıram həmkarlarımı. Başqa xəbərlər verməlidirlər cəmiyyətin istədiyi. Amma onun yanında porsiya porsiya. Kim gətirib cəmiyyəti bu yəni? Yəni bunu hər halda biz gətirməmişik. Yox, cəmiyyət yəni bu qlobal deyil. Biz hər kəs bunu deyir. Bəzən olur ki hansı bir tamaşaçı oxucuya yaxınlaşsa deyəcək ki, internet belə dedi, mən də elə oxudum da. Falan saytdan oxumuşam. Neyniyim mən? Deməli, izləyici, oxucu atır medianın üzərinə, internet medianın, televiziyanın üzərinə. Biz bəzən deyirik ki, cəmiyyət belə istəyir. Bir-birimizi günahlandırırıq. Burada bəlkə özümüzdə bir nəyi saxtaraq ki, tamamilə doğru deyirsiniz, İsmail. Dostoyevskinin əsərini, yəni sən yayımla. Əvvəl axır ona gəlir. Çünki biz bayaq dediniz ki, nə istəyir onu verir. Amma televiziyada başqa bir söz deyib bir çoxları. Yox, bəzi televiziyalar var ki, bəli, qaçır tamaşaçı. Amma reyting dalından, tamaşaçı dalından, komersiya dalından. Bu qanundur ki, tamaşaçını, əgər mən, belə deyək, televiziya, mən maarifləndirirəm, mənə qulaq asırlar, mən deməli düzgün deyirəm. İctimai fikri formalaşdırıram. Bəli, mən formalaşdırıram, fikir formalaşdırıram. Əgər mən fikir formalaşdırıramsa, onda niyə onun dediyini eləməliyəm? O gəlsin mənim dediyimə. Tam bilirsiniz, Əhməd bəy, burada bir məsələ var. İstəyir televiziya olsun, istəyir saç sferası olsun. Gəlin düşünək, biz cəmiyyətə bayaq Əfsələddin bəylə qapıqda dediyi kimi. Gəlin düşündüyümüz kimi, bir elə bir variant kimi 3-cə saat ya 3-cə saat ancaq öz istədiyi informasiyaları versinlər. Saatin giriş sayı birdən biraz alacaq. Bilirsinizmi? Yəni müəyyən bir müddət olacaq. Yox. Bilirsiniz, o düzəmə, yəni onun üçün gərək biz 1 il oxucunu İnternetdən kənar qoyaq. Bunun yeganə yolu var. İnternetdən kənar qalmır. Onlar xarici resurslara müraciət. Xarici resurslara müraciət edəcəklər. Bizim yeganə yolumuz var. İstər televiziyada olsun, istər medianın yeganə yolu var cəmiyyəti maarifləndirməkdə. Bir cəmiyyətin istədiyini versən, iki öz istədiyini ver. Amma onun da istədiyini ver. Amma onun yanında öz istədiyini. Öz istədiyini yavaş mi? Yavaş. Porsiya. Bir məsələ də var. Porsiya cəmiyyətə ora gətir. Yəni bir məsələ də var. O modelin şəklinə görə gələn, əgər sayta modelin şəklinə görə gəlibsə, onun 90% əmin ola bilərsiniz ki, o Dostoyevski. Ən azından Dostoyevskinin adını oxuyacaq. Ən azından əsərin adını oxuyacaq. Bəzi saytları deyirəm ki, bəzi saytlar, yəni söhbət hamısından getmir ki, biz ümumiləşdirmirəm. Sadəcə olaraq siz xəbəri yayırsınız. Bu amma sizin yaydığınız maarifləndirici bir xəbəri bu yandan tamam başqa formada, tamam başqa başlıqla tamam şov formasında bəzi axı insanlara bu informasiyanı siz normal həmin başlıqla versəniz bu insanlar bunu oxumurlar. Axı biz niyə belə danışırıq? Yo, məncə bu düzgündür. Siz axı siz əgər söhbət 100 oxucudan gedirsə və sənin böyümək iddian varsa və sən fikirləşirsən ki mən portal olaraq resurs olaraq informasiya agentliyi olaraq mən böyüməliyəm. Çünki sənin biznes planın olmalıdır və sən ən azından fəaliyyətini hər addımda böyüməyə doğru hesablamalısan. Bə. İnkişaf bunu tələb eləyir. Əgər biz yerimizə mövcudluğumuzu qorumaq üçün, xəbər səsə verirsə, təbii ki, bu dünyada reyting agentlikləri formalaşır. O zaman nəyə lazımdır bunlar? Ondan əlavə televiziyalar üçün kosmik peyklərdə reyting ölçən cihazlar qoyulur. Saytlarda, belə deyək də, internet mediada. Maarifləndirmə yönündə kifayət qədər, yəni siz işləyən bir insan kimi deyirəm onlarla, rastlaşırsınızmı? Kifayət qədər deyil, amma var, yox da deyil. Yox da deyil, yox da deyil. Var. Kifayət qədər olmasa da var.
Ama burada məsələ maarifləndirici yazıların harda, yani bu günləri, yani oxucunun bir oxucu elektoratının bir düşünür. Məsələn, bu günləri hər hansı bir X saytının auditoriyası var. O bilir ki, bunun auditoriyası təxminən hansı yaş qrupu? Məsələn, bir gün show saytından, ciddi xəbər saytının auditoriyası tamam fərqlidir. Təsdiqləndirmə məsələsi var. Ümumiyyətlə, təsdiqləndirmə məsələsi var. Təsdiqləndirmə, biz baxmalıyıq ki, az xəbər koman daxil olan izləyici kimlərdir, ölkə azad kimlərdir, hər hansı bir show saytına kim təsdiqləndirmə. Tamaşaçı keyfiyyətlidir. Oxucu, yani... oxucu təsdiqləndirmə. Artıq spesifik xəbər oxuyan, show oxuyan 17-16 yaşlı insanı bir tutmuyor. İntellektual səviyyəsində nələr? Biz 17 yaşlı insana 10 dənəsinə hansı bir informasiyanı çatdırmaqdansa yadından çıxacaq. 20-25 yaşlı cəmiyyətdə normal yerə inteqrasiya ola biləcək insanı birinə çatdıraq. Birinə çatdıraq. Bu da baxın dəyişiklik, nə mənalıdır müqayisə edilməli? Çoxluğu yenə də həmin şişirdilmiş xəbərlər, bayağı xəbərlər, şou xəbərlər. Razıyam. Razıyam. Yox, indi bir şey deyək də biz bayaq dediyimiz kimi bu təsdiqləndirmə artıq prosesi gedir. Məsələn 3 il bundan qabaq da artıq hər kəs xəbər saytı yaradırdı. Bu gün də bu proses gedir təbii ki və xəbər saytı eyni stildə, eyni dizaynı oxşar və bir-birinə bənzər, bir-birini təkrarlayan xəbər saytları formalaşırdı. Amma bu günləri nə görürük? Artıq bu yenə deyirəm, bax biz 3 ildən bir, 4 ildən bir psixologiyalar dəyişir. Bu bütün sahələrə aiddir və internet media sahəsində. Bəli, insanların başqa kreativləşir insanlar. Artıq spesifik saytlar ortaya çıxır. Bu spesifik saytlar bu gün Azərbaycanda ortaya çıxmıyor. Bu dünyada artıq var. Qonşu ölkələrdə, bütün ölkələrdə bu var. Artıq idman spesifikası ayrılır, idman saytı yaradır. Magazin ayrılır, magazin saytı yaradır. Alışveriş saytları ayrılır. Bu daha ayrılır. Yaxşı deyilmi? Bu daha yaxşıdır. Bu daha peşəkarların ortaya çıxmasına gətirir. Bəli, bu daha yaxşıdır. Bu gün artıq siyasətdən yazan adam eyni zamanda magazindən də yazır. Hər şey şünaslıq anlayışı formalaşmışdır. Və bu gün biz bunu müzakirə edirik ki, peşəkarlıq məsələsi və artıq spesifik saytların ortaya çıxması həmin sahə üzrə spesifik jurnalistlərin ortaya çıxmasına gətirib çıxaracaq. Jurnalistika məsuliyyəti də bir sahəni əhatə edəcək. Bu gün jurnalist hər şeydən yaza bilməz. Belə bir şey mümkün deyil. Ümumiyyətlə bir insan hər şeydən yaza bilməz. Və bir insan hər dildə də danışa bilməz. Bu mümkün deyil. Bu proses problem niyə çıxır? Bir insan bir sayt idarə edir. Bir insan o qədər kreativdir və o bütün kreativliyini bitirəcək. Geniş, yəni çox danışa bilər. Amma mən istəyirəm bir qədər saytın informasiya müharibəsi deyək, informasiya mücadiləsi deyək. Bax burada təhlükəsizliyi ilə bağlı bir qədər danışaq. Azərbaycanda hansı vəziyyətdədir saytların təhlükəsizliyi? Yetəri qədər qoruna bilirmi? Buyurun. Texniki tərəfini soruşursunuz. Bəli, yəni saytlara girilməsin, hakerlər tərəfindən müdaxilə olunmasın, istər xaricdən, istər daxildən, bəli. Deməli, bu sahədə Azərbaycanda mən deyərdim ki, çox ciddi problemlər var. Çünki Azərbaycanda biz hələ bu sahə internetin özü çox geniş inkişaf eləmədiyindən eləyib inkişaf sadəcə olaraq iri serverlər, yerli serverlər yoxdur. İndi dövr olaraq gətirəcəklər. Bir server gətirilib, artıq Azərbaycanda bir server var. Əksər saytlar xarici serverlərin xidmətindən istifadə edirlər. İndi hələ başqa cür də mümkün deyil. Avropada ya Amerikada olan serverlərdə yerləşdirilir saytlar. Son vaxtlar virus hücumlarının da sayı əvvəlki illərə nisbətən həddini artıq çoxalıb. Təhlükəsizlik məsələsi də hər sayt özü bildiyi kimi təhlükəsizdir. Bu tərəfdən problemlərimiz var. Problem çox ciddidir. Mən deyim də sizə, dəfələrlə olub sayta kütləvi dos hücumlar olub. O indi müəyyən eləyir texniki. İşlər görülür mü bu sahədə? Görülür işlər. Təbii, hər saytın özünün bu sahədə əməkdaşı var, onlar işləyirlər. Yekun olaraq sizin də fikirlərinizi öyrənək. İsmail Əsədin. Buyurun. Əsədin bəy, buyursun. Daha buyurun. Çox bu işin içindədir. Buyurun. Yəni mən düşünürəm ki, razısınız mı Qafqaz bölümünə? Bəli, Qafqaz bölümünə dediyi kimi bu gün saytların təhlükəsizliyi məsələsi müzakirə olunur və problemlər var bu sahəyə aid. Texniki məsələlərə aid problemlər çoxdur. Və bununla bağlı artıq mən düşünürəm ki, yeni texniki imkanlar yaratmaq lazımdır. Artıq müəyyən bu sahənin peşəkarları ortaya çıxıb, saytlarla işləyən peşəkar texniki işlə məşğul olan insanlar ortaya çıxıb. Və hücumlar bu gün bizə də olunurdu. Məsəl üçün Ermənistan ərazisindən olan hücumlar var idi və qonşu dövlətlərdən olan hücumlar var idi. Bu daha çox müəyyən informasiyalar, yayınlanan informasiyalardan sonra belə deyək, susturmaq üçün bir növ saytın ümumi fəaliyyətini iflic eləməyə çalışırlar. İsmail, buyurun. Həmkarlar qeyd etdiyi kimi, yəni proses gedir saytlarla bağlı. Yəni texnika hərə bu gün öz saytının o problemlərindən məşğuldur, amma bu biraz daha təkmil şəkildə, həmrəy şəkildə olsa daha yaxşı olar. Saytlar bir-birinə həmrəy olsun. İlk olaraq həmrəylik. Hər bir mütləqdir. Sahədə olduğu mütləqdir. Kimi istər televiziya sahəsi olsun, istər internet mediası olsun, hər bir sahədə həmrəy olmaq mütləq lazımdır. Və artıq verilişimiz yekunlaşmaq üzrədir. Son olaraq onu qeyd edeyim ki, bugün
maraqlı bir mövzunu müzakirə elədik. İnternet mediasından danışdıq. Çatışan və çatışmayan cəhətlərimiz var. Amma ən əsası odur ki, hansı bir mövqedə oluruqsa olaq, istər jurnalist olaq, istər hərbiçi olaq, istər aktyor olaq, istər müğənni olaq, fərqi yoxdur. Hansı bir sahədə olursa olaq, öz işimizi gəlin vicdanla yerinə yetirək. Görüşənədək, hələlik.